Azatlıq Radiosunda izə düşmüsüz. Efirdə İz Mədəniyyət proqramı. Bizim qalay. Bir əcnəbi ona Gəncəli Ustad dedi. Adını bütün Avropaya duyurdu. Şiirlərini Almancaya çevirib bir kitabda topladı. Bu kitab satış rekordları qırdı. Kimdən söz gedir deyə soruşsanız, əlbəttə Mirzə Şəfi Vazihdən və Friedrich Bodenstedtdən deyəcəyik. Bu dəfə 215 yaşlı Mirzə Şəfinin izinə düşmüşük. Bodenstedtin öz sözü ilə desək, Gəncəli Ustadım. İzin qonağı Professor Fəxrəddin Veysəllidir. Xoş gördük Fəxrəddin müəllim. Çox sağ olun, təşəkkür edirəm. Fəxrəddin müəllim, 19-cu əsr Azərbaycan ədəbiyyatının tanınmış simalarından olan, dünya xalqlarının ən çox tanıdığı Azərbaycan şairi olan Mirzə Şəfi Vazi öz ölkəsində, öz Azərbaycanında tanınır mı? Əvvəlcədən sizə təşəkkür edirəm ki, vaxt tapıb mənə dəvət eləmişsiniz. Çox sağ olun. Bu həddindən artıq maraqlı və Azərbaycan xalqının tarixində, ədəbiyyat tarixində çox qaranlıq sirlərlə dolu bir məsələdir. Doğrudan da Mirzə Şəfi deyərdim ki, Avropada, Rusiyada, Azərbaycanda öz vətəninin qat-qat artıq tanınır. Bunda sirləri var, öz səbəbləri var. İş burasındadır ki, Mirzə Şəfinin öz əlindən yazıb yaratdığı əsərlərdən demək olar ki, bizim əlimizə gəlib çatan yoxdur. Təsəvvür edin ki, dünyanın ən görkəmli bəstəkarları, məsələn, Pyotr İliç Çaykovski, Rubinstein, Brahms. Çaykovski şəxsən onun 12 əsərini rus dilinə tərcümə edib alman dilinə və ona da Rubinstein romanlar yazıb. Almaniyanın özündə təxminən bir 5 il ərzində Mirzə Şəfi nəğmələri deyilən bir kitab 100 dəfə çap olundu, yenidən çap olundu. Amma Friedrich Bodenstedt bircə dəfə etiraf eləyəndə ki, yəni publikaya müraciət edib deyəndə ki, Mirzə Şəfi adında heç bir şair olmayıb, bunlar hamısı mənim öz qələmimdən çıxan əsərlərdir və bu əsərlərin Almanca yaranışı yalnız mənə minnətdar olmalıdır. Bundan sonra bilirsiniz, bütün dünyada, o cümlədən Almaniyada bu əsərlərə, bu şeirlərə, bu nəğmələrə həvəs öldü. Tamamilə demək olar ki, yaddan çıxdı. Hətta 3 il ərzində, deməli, trilogiyası vardı onun, Şərqdən 1001 gün adında əsəri var, 3 ciltli. Onun birinci cildi Rusiya səfərinə olunub. Lermontovda Puşkinin tərcüməsi. İkinci hissəsi Fransız tərcümətlərdir. Amma üçüncü hissəsində o tövlütə Qafqazdakı 3 illik həyatını işıqlandırır və o cümlədən də böyük bir hissəsini, həmin üçüncü hissənin böyük bir qismini Mirzə Şəfi həsr eləmişdi. Lakin 1872-ci ildə birinci dəfə və 1874-cü ildə ikinci dəfə bir sıra səbəblərlə yəqin ki, mən o barədə danışaram. O bu açıqlamasını verməli oldu və bundan sonra doğrudan da Mirzə Şəfi nəğmələrinə olan maraq Avropada tamamilə öldü. Niyə? Niyə azaldı? Yəni bilirsiniz, mən sizə deyim də, mən çox ensiklopediyalar, leksikonlar maraqlanmışam. Təxminən bir tələbəlik illərlə bu işlə mən Alman arxivlərində illərlə araşdırmalar aparmışam. Niyənin səbəbi də yalnız ondan ibarətdir ki, Alman oxucusu görürdü ki, bu da çox romantik, gözəl, eşq macəraları, məhəbbət dolu şeirlər, nəğmələrdir. Və birdən-birə Alman publikaya müraciət edib deyəndə ki, o nəğmələrin müəllifi mənəm, aydın məsələdir, həm o şeirlərin mündəricatı, həm oradakı tematika, həm onun deyiliş tərzi Almanlara yad idi. Ona görə Alman oxucusu başa düşdü ki, bu doğrudan da Bodenstedtlik deyil. Və bir də bir məsələ var ki, hətta Friedrich Bodenstedt öz yazısında o xatirələrində çox israrlı şəkildə qeyd edir ki, mən özüm pis şairəm. Burada yazılarım hamısı Mirzə Şəfi divanda və dahətən dediyi şeirlərdir. Mən də onları Alman donu geyindirib çap eləmişəm. Mirzə Şəfinin orijinal şeirlərini. Nə qədər kim fələyin sabit üsəyyarəsi var, o qədər sinədə dəmzən oxunun yarəsi var. Deyir əflakidə köfkəb görünən çərxi bülən, olban didə sərapa sənə nəzarəsi var. Rüzgarı tirə daim ki səbir tar keçər, hər kimin eşqdə bir yari istəmkarəsi var. Necə qan cuşa gəlib eyləməsin ahü fəğan, köllümün didiyi giryan kimi fəvvarəsi var. O qəzəldir ki bu vazih dedi bir dərd əhli, zahirən lalə otağında qonaq qarəsi var. Yə
Yani burada artık okucu, şair ve şiirin mənbəyi arasında çok dərin ziddiyyət yarandı. Bodenstedt'i de bu cür ruhlandıran objektif sebepler vardı. Bu təkcə Bodenstedtlik deyildi. Çok təəssüf ki, bizim bu Mirzə Şəfi şünaslar məsələnin bir tərəfi qoyurlar. Orada iki yerdə çok güclü şəkildə erməni faktoru var. Bizim tədqiqatçılarımızın çok təəssüf ki, bu faktoru qabarı şəkildə göstərə bilmirlər. Biri nədir? Biri deməli, Mirzə Şəfi Bodenstedt Tiflisdə Tumanov adında bir erməninin evində yaşayırmış. Daha doğrusu Bodenstedt orada yaşayırmış. Və Mirzə Şəfi də adətən gəlmiş orada ona dərs vermiş. Bodenstedt qayıdıb gedəndən sonra, həmin o nəğmələr Avropada əksəzə yaradandan sonra, Rusiyanın dövlət çatı mənşədə Fransız Adolf Berger Tiflisə gəlir və həm Tumanovun evində düşür. Sonra sualdan öyrənmək istəyir ki, Mirzə Şəfi ki, axı Macaristanda, Avropanın digər ölkələrində çox geniş əksəzə yaranmışdı Mirzə Şəfi nəğmələri, Almanca nəşr olunan nəğmələr. Və orada əlbəttə erməni bunu demişdi ki, nə Mirzə Şəfi, Azərbaycanlılar ümumiyyətlə şeir yaza bilmirlər ki, bunların da əsas peşəsi həmin Mirzə Şəfinin peşəsi şarab içmək olub və ömrünü orada burada keçirmə, bazarda keçirməklə məşğul olub. Və bu sözlərdən mən bir də ona görə bu faktoru irəli çəkirəm ki, xüsusilə qabarı şəkildə göstərirəm ki, Mirzə Şəfi Gəncə xanının qızı Züleyxaya vurulur və bu vurulma məsələsi xeyli vaxt alır. Bir iki dəfə şeir məclisləri qurulur və o şeirlə məclislərin birində Mirzə Şəfi şeir deyir, orada qalib elan olunur. Züleyxa da altdan-altdan gizli şəkildə buna baxırmış, vurulurmuş və öz kənizi vasitəsilə xəbər göndərir ki, mən filan günü filan saatda damın üstündə onunla görüşə bilərəm. Və orada qərar alırlar ki, qoşulsunlar qarşısınlar. Çox qəribədir ki, Armik erməni, Fatma, Gəncə Züleyxanın kənizi, Züleyxa bir də Mirzə Şəfi. Dördü araba ilə qaçırlar və Şamaxıya çatmış bir kənddə güclü yağış olur. Onlar orada dayanırlar. Birdən Armik, həmin o Züleyxanın arabasını sürən erməni, Avaristan xanı, Əhməd xanı görür və ona qoçlarına xəbər göndərir ki, Züleyxa buradadır. Məsələ burasındadır ki, Züleyxanı atası Avaristan xanına nişanlamışdı. Bax, o iki paraleli mən aparanda görürəm ki, doğrudan da Mirzə Şəfinin bu şəkildə olması və orada Tumanovun həmin o Berjə, ondan sonra Van Berə deməsi ki, İnanmırsınız mənə, gedin baxın qəbristanlığa, görün Mirzə Şəfi adında bir dənə orada qəbirdaşı var mı? Ya bu təbiidir. Artıq ölmüşdü Mirzə Şəfi. Bəli, ölmüşdü. 1868-ci olub bu məsələ. Mirzə Şəfi ölüb 1852-ci də. Yəni bu təbii məsələdir. İslam aləminə görə bilirik ki, öləndən sonra qəbirdaşı qalmaz, ümumiyyətlə heç nə qalmaz. Və bu da təbii olaraq Mirzə Şəfinin orada abidəsi yox idi, başdaşı yox idi. O sonralar Sovetin dövründə bizdə abidələr yarandı, böyük başdaşlar oldu. Sonradan onu bərpa elədilər. Sonradan onun qəbrini bizim Azərbaycan hökuməti, Azərbaycan Sovet Sosialist Respublikasında xüsusi qərar qəbul edilmiş mərkəzi komitədə həmin qərara əsasən orada Mirzə Şəfinin qəbrini bərpa elədilər, götürdülər. Adına küçə də var. Adına küçə də var, bəli. İndi bilirsiniz, bu adamın taleyi çox belə qəribədir, maraqlıdır. Mən sizə deyim ki, Sevda xanım, o əsər Qot əlifbasına yazılır və bizim tədqiqatçılarımızın çoxusu o əlifbanı oxuya bilmirlər. Və bizim o görkəmli tədqiqatçımız vardı, Əjdər Seyidzadə, Mirzə Şəfi haqqında 40 ildən artıq o çalışmalar yapıb. Çox təəssüf ki, onun araşdırmaları əsas etibarilə Rus mənbələrinə və Azərbaycan mənbələrinə əsaslanır. Əslində onlar Alman mənbələrinə müraciət eləmirlər. Və qəribə burada bir şey də var. Bodenstedt sağlığında vəsiyyət eləmişdi ki, mənim arşivim var. O etmiyadisinə gedib qayıdanda Mirzə Şəfi həmin Tiflisdə olmadığı müddətdə bir şeirlər bağlaması. Belə deyək də kitabça işləyib hazırlamışdı. Adını da qoymuşdu müdürlüyün açarı. Həmin o müdürlüyün açarını Bodenstedt etmiyadisindən qayıdıb gələndə ona bağışladı. Və Bodenstedt də onu öz xatirələrinə çox geniş yazır, çox ətraflı. Amma göstərir ki, bu müdürlüyün açarının yalnız açılması ölümündən 100 il keçəndə sonra olacaq. Deməli 1984-cü ya 82-ci ildə onun Hannover şəhərində arxivi açılmalı idi və vaxtı ilə mən məsələ qaldırmışdım. Nəriman Həsənzadə o zaman Ədəbiyyat Qazetinin baş redaktoru idi. Demişdim ki, Nəriman müəllim, bir proyekt hazırlamaq lazım. Gedib o arxivin açılışında iştirak etmək lazım və doğrudan da görək orada bizim şairimizin öz dəst xəttini yazdığı şeirlər, əsərlər varmı? Və ondan sonra biz dünyaya deyə bilərdik ki, doğrudan da bizim böyük nakam şairimiz Mirzə Şəfinin öz yaradıcılığı vardı. Bu təkcə Almanın işi deyil, Almanın həm də özünün yazdıqları olub. Min ev yıxıb tikirsiniz bir boş minarə, Ərşə çıxıb qonaq gedin pərvərdigarə. Hicran qəminin badəyi gülgündür əlacı, Vazi danışırlar bunu meyxanələr içrə.
Gəncəli ustadın izinə düşmüsünüz. 215 yaşlı Mirzə Şəfi Vazehin. O Mirzə Şəfinin ki adı Avropanın uzaq məmləkətlərində sayğı və heyrətlə anılır. Nəğmələri neçə-neçə xalqın dilində gəzir. Cismi qonşu dövlətin məzarlığında uyuyur, amma ruhu öz doğma vətənindən, öz doğma illərindən nigarandı. Nədən və niyə suallarını Mirzə Şəfi irsinin araşdırıcısı Professor Fəxrəddin Veysəli cavablayır. Bizi çox deyirlər. Çoxlu tədqiqatçılar baxırlar Tiflis arxivində, Bakı arxivində, Dresden arxivində. Almanlar, Ruslar çox şeyi araşdırmağa çalışırlar və sübut eləməyə çalışırlar ki, Mirzə Şəfinin o deyilənlərdən, yazılardan savayı əsərləri olub. Amma təəssüf ki, hələ indiyə qədər əlimizdə elə bir əsər yoxdur ki, deyək doğrudan da bu şeirlər Mirzə Şəfinin öz əli ilə yazılıb və bilirsiniz, orada təsvir zamanı bunlar otururlar divanda, Mirzə Şəfi ayağını qoyur ayağının üstə, Bozenşteyn təsviri belədir. O bütün əsər boyu ona çox böyük hörmətlə, çox böyük qayğıyla yanaşır. Hörmətli müəllimim deyə müraciət edir. Onun dünya görüşünü, fəlsəfi görüşlərini çox geniş şəkildə açıb. Bəli. Gəncəli ustadım. Bəli, ustadım, Gəncəli ustadım, hörmətli müəllimim. Yəni ki, epitetlərin hamısı yerli yerində hörmət əlaməti olaraq işlənir. Elə belə söhbət deyil. Amma indi maraqlı burasıdır ki, Alman mənbələri Bozenşteyni heç zaman ciddi şair kimi vermirlər. Və yüzlərlə mən deyərdim o mənbələrdə, qaynaqlarda, ümumiyyətlə Alman ədəbiyyat antologiyasında, o ensiklopediyalarda ya Bozenşteyn adında adam göstərilmir. Ya da deyirlər ki, München Universitetinin professoru olub, tərcüməçilə məşğul olub və məsəhkəçi tamada kimi onu təqdim edirlər. Onun öz ölkəsində doğrudan da şair kimi heç vaxt hörmət olmuyor və heç zamanda qəbul olmuyor. Amma maraqlı budur, 1976-cı ildə bizim Azərbaycana bir nəfər Alman gəlir, Mund Henk adında. O, İnturistdə tərcüməçilərlə görüşəndə, söhbətində deyir ki, bəs siz Bozenşteyni tanıyırsınızmı? Həmin bizim tərcüməçi də bir ağızdan deyir ki, hə, o plagiator, o oğri, onu kim tanımır ki? Azərbaycanda onu hamı tanıyır. Bu, həmin Almana çox təsir edir. Alman özü orada yazır ki, öz sonra monografiyasını yazır ki, Alman xalqının özgə xalqı şairini mənimsəmək, özünkürəşməyə elə bir ehtiyacı yoxdur. Bizim kifayət qədər böyüklərimiz var filan. Çox kinayənə yazın, mən də ona cavab yazmışam. Bax, bu indi çıxacaq kitabımda ona cavablar yazmışam. Öz sözü ilə özünə cavab vermişəm ki, Alman mənbələri sənin həm yerin haqqında belə deyir. Höre, was der Volksmund spricht. Wer die Wahrheit liebt, der muss schon sein Pferd am Zügel halten. Wer die Wahrheit denkt, der muss schon den Fuß im Zügel haben. Wer die Wahrheit spricht, der muss statt der Arme Flügel haben. Und doch singt Mirzə Şəfi, wer da lügt, muss Flügel haben. Ağlımı itirdim, lap dəli oldum. Qartıyıb qocalıb, lap əldən düşdüm. Ancaq şərab, nəğmə, bir də ki, eşq hər üçü qəlbimi cavan eylədi. İç Mirzə Şəfi, xumarlan, eşqdən, nəğmədən, bir də şərabdan, yalnız sənin eşqin qaynayıb coşur, hey aşıb daşır. Mən demək istəyirəm ki, Sevda xanım, o qədər qaranlıq məsələlər var ki, əslində doğrudan da biz bu günləri getməliyik, həmin o arxivin açılışına baxmalıyıq, orada görək onun yazdığı kimi müdürlüyün açarı əsəri, bağlaması, dəftəri, kitabçası hələ bunu bir cür yazır. Orada varmı və varsa doğrudanmı ki, Mirzə Şəfinin öz əli ilə yazılır? Açıldı mı? Açıldı. Açıldı. Biz maraqlanmadık bunu işe. Bizden hiç kez maraqlanan olmadı. Yani bu birisi elə dövrə düşdü ki, Sovetlərin dağılması dövrə düşdü. Vəziyyət dəyişdi, aksentlər dəyişdi və doğrudan bir müddət bilirsiniz de, et Mirzə Şəfi yada düşmədi. İndi təzədən bir balaca toparlanıb Azərbaycan ictimai fikri, ədəbiyyatçıları, tarixçiləri, nə bilim, bu sahənin mütəxəssisləri istəyərlər ki, məsələ ilə maraqlansınlar, amma bir dənə ciddi məsələ çıxır ortalığa. Sadəcə olaraq həmin o ədəbiyyatçıların Alman dilinə xəbəri yoxdur. Alman mənbələrini bilmirlər, Alman dilini bilmir, ona görə də məsələ bu yer. Siz bilirsiniz. Yox, bilirsiniz de, bizim bir çox görkəmli alim dostumuz var, Akif Bayramov. O həmin xatirələri ilk dəfə olaraq Azərbaycanla tərcümə elədi və şeirlərini də burada 80-ci ildə çıxanları deyir. Bəli. 84-də. Və ondan sonra bizim bir tələbəmiz, Qaraxanov familiyalı bir nəfər bizim tələbəmiz, indi İqtisadiyyat Universitetində çalışır. O da Alman dili mütəxəssisidir. O da müəyyən mənada aydınlıq gətirməyə çalışdı. Amma məsələ köklü şəkildə öyrənməlidir.